Travma görə əgər mənə deyilsə ki, əməliyyatın əvəzində qaraciyərimi, böyrəyimi, hansı bir orqanımı, ürəyimi belə verərəm, yəni öz könlünü xoşumda verərəm, atası da məndə, heç bir körpəm yaşasın. Quba rayonunun 2-ci Nüqədi kənd sakinləri Sevda Abiyeva və İman Abiyev 7 aylıq övladlarına imdad eləmək üçün Prezident Administrasiyasına üst tutub. Ailənin 7 aylıq körpəsi qaraciyər çatışmazlığından əziyyət çəkir və uşağa qaraciyər köçürülməsi üçün onlara nə az, nə çox 200 min euro pul deyilib. Mən körpəmin ölməyəyim ki, etiraz edin, nə olar, kümək edin. Mən dözə bilmirəm, körpə məzam çəkir gözümü. Uşağımı qaraciyər köçürülməlidir. Mənim imkanım çatmır. Mən necə onu eləyə bilərəm? Axı, mən bir Azərbaycan insanıyam, vətəndaşıyam, balamı körpədir. Nə olar, Mehriban xanım, yalvarıram sizə. Sizə müraciət eləyirəm. Mən müraciətmə cavab vermir heç kim. Böyüyəcək, sizi qoruyacaq. Sizi qızımızı, nəvəmizi, gəlinimizi, balamızı, körpəmizi qoruyacaq. Niyə mənim balamı laqeyd yanaşırlar? Mən bu boyda Bakıda kimə hər bir insana belə yalvarmışam. Heç ki, mən uşam studiyaya çıxmaq istəyirəm ki, millət, müsəlman qardaş bacıları balama kömək eləsin. Studiyada məni rədd edirə çıx. Çıxın xanım. Şikayətçinin sözlərinə görə xəstənin öd və qaraciyər problemləri ilə bağlı onlar Heydər Əliyev fonduna müraciət ediblər. Müraciətdən sonra ailə tibbi sığortaya yönləndirilib. Amma sığortadan ailəyə qaraciyər əməliyyatı ilə bağlı müsbət cavab verilməyib. Bir dəfə müraciət elədim. Mehriban xanım fonduna sağ olsun ödünə görə müraciət eləmişdim ki, demişlər ki, mələki əməliyyatlıqdır. Biz gəldik, sağ olsun Mehriban xanım bizi Quba rayonu əmir doktor. Baş həkimdir. Əmir doktora gəldi ki, necə deyirlər ona, göndəriş gəldi ki, 2-ci Nüqədi kənd sakini, Abiyev Sultanı, yəni əməliyyət edəksiz, ATU-da. Bizi ATU-ya göndərdilər. ATU-da bizə uşağıma fərli baxmadılar. Necə gəldi? Məndən deyir ki, daş deyir ki, necə əlaz vermişsizsə, uzəyə salmırsa bizə sərf eləmir. Sığorta mənə zəng eləyir ki, xanım, biz əlimizdən gələn bir şey yoxdur. Müalicəli idisə əgər uşaq, xəstəxanda olan dərmanları biz sizi təminləyə bilərik. Əməliyyatı biz cavabdeh deyilik. Biz, yəni bu uşaq əməliyyatı xarici ölkədə, Azərbaycanda yoxdur qaraciyər əməliyyatı. Bizə də deyirlər ki, xarici ölkədədirsə, yəni karantindir. Biz sizə heç bir şey kömək eləyə bilmərik. İstəsəz belə qaraciyərim, atası ağrı. Övladlarının əməliyyatı üçün öz orqanlarından imtina etməyə hazır olan ailə son ümidlə onlara bir haray verilməsini gözləyir. Qəbələ gəlmişsiniz, yoxsa nəyə gəlmişsiniz? Kömək istəyirəm mən, qardaşım. Neyinim, başqa ilə haraya qoyarlar? Adi ATV kanalına çıxıram, məni qovurlar oradan, qardaş. Burada icazı yox. Kesin oraya, yox, qəbul yeri deyil bura. Bura qəbul deyil, bura kütən ortasında. Qəbula gəlir. Qəbula istəyir. Qəbul başqa məsələ. Gəlin, kesin verəcəm. Gəlin kənara, gəlin, kesin verəcəm. 122 yox.